Bu gecə həm də qonşunun evinə su axıtması hadisəsi ilə də yadda qaldı. Qonşunun suyu açıq qolu qoyması digərlərinin mənzillərini yararsız hala qoyub. Daha ətraflı Vüsaliyə Xan Məmmədqızdan eşidəcəksiniz. 3-cü mikrorayon Asif Məhərrəmov 26, mənzil 18-də yaşayan sakinlər evlərində oturduqları yerdə yağışa tutulublar. Daha doğrusu 4-cü mərtəbədəki mənzildə kirayədə yaşayan şəxslərin su borusunu açıq qoyması aşağı mərtəbədə, xüsusilə 1-ci mərtəbədə Namazovlar ailəsinin mənzilinin su basması ilə nəticələnib. Axan su bütün tavanı yararsız vəziyyətə qoyub. Döşəməni qurtarmağa çalışan ev sahibləri isə bütün qab-qacaqlarını evə düzüblər. Mehman Namazov deyir, qonşunun onların evini suya qərq etməsi birinci dəfə deyil. İkinci dəfə deyil, bu, belə hadisə baş verir. Bir də qalmış o, demiş ki, heç fikir verən yoxdur. Birinci dəfə olanda demiş ki, nə deyil? Və heç nə, qapınızı bağlayıb ki, döymə qapını, bir də yaxınlaşma ilə belə eləmə belə. Elə əməkdaşlarımız da 4-cü mərtəbədəki mənzilin qapısını dəfələrlə döysələr də cavab verən olmayıb. Sakinlərin müraciəti əsasında su idarəsinin əməkdaşları mənzilə gedən suyu bağlayıblar. Bu təbii ki, çıxış yolu deyil. Problemin həlli öz məsuliyyətsizliyi ilə qonşuların mənzilini yararsız hala salan şəxslərin daha diqqətli davranması ilə mümkün olar. Əks təqdirdə Namazovlar ailəsi hələ mənzilini çox təmir etdirməli olacaq.